Azərbaycanda iyunun 21-də karantin rejimi sərtləşdirildi və həmin dövrdən 1-2 həftə ərzində biz stabilləşməyi müşahidə etməyə başladıq. Azad Qadınaz xəbər verir ki, bunu Baku Veysi açıqlamasında Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin Şöbə Müdürü Navil Seyidov bildirib. O əlavə edib ki, ölkədə ciddi artım olmadı, yoluxma sayı 600-dən o tərəfə keçmədi. Sərtləşdirilmə qəbul edilməsəydi, o zaman biz hazırda bəlkə də 1000-1500 yoluxma sayı görəcəkdik. Amma indi biz görürük ki, karantin tədbiri növbəti 2 həftəyə uzadılıb və tədricən platonu görürük, yəni düz xətt, hətta o düz xətt azalmağa doğru gedir. Nabil Seydovun fikrincə, bütün tədqiqatlar göstərir ki, koronavirus infeksiyası ilə bağlı sərtləşdirilmiş karantin tədbirləri minimum 60 gün olmalıdır ki, rəqəmlər sıfıra yaxın olsun. Amma karantin sərtləşdirilməsi o demək deyil ki, infeksiya yox olacaq, deyə bildirib.